Joe Biden və Donald Trump Ukraynada müharibəni sona çatdırmaq ehtiyacını etiraf edirlər. Amma xarici siyasət ekspertlərinin dediyinə görə, Trump Rusiya lideri Vladimir Putin və Ukrayna prezidenti Vladimir Zelenski arasında edilməli olan işlər haqqında spesifik məlumat vermir. O, yalnız müəyyən növ görüşlər və danışıqları təşviq edir və Putinlə Zelenski arasındakı danışıqlara da cəlb oluna biləcəyini deyir. Amma gələcək sülh razılaşmasının məqamları haqqında heç nə demir. Ukraynaya dəstək ilə bağlı bu ilki konqres mübahisələri zamanı Trump deyib ki, dəstək grant yox, kredit formasında olmalıdır. Biz bunu hədiyyə kimi yox, müəyyən formada bir kredit kimi görürük. Biz milyardlarla dollar həcmində hədiyyələr verməyə davam edirik. Trump deyir ki, Avropa Ukraynaya köməkdə daha çox pay ödəməlidir. Amma seçildiyi halda Trump müharibəni ucuzan tərəf kimi görünmək istəməyəcək. Bunu ABŞ-ın Ukraynada sabiq səfiri John Herbst deyir. Biz bilirik ki, Trump özünü güclü adam hesab edir və adının iflasa uğranmış xarici siyasətlə hallanmasını istəmir. Rusiyanın Ukraynada qələbəsi xarici siyasət uğursuzluğu kimi görünəcək. Trumpun Respublikaçılar Partiyası Ukrayna mövzusunda iki yerə bölünüb. Bir qrup müharibəni ABŞ təhlükəsizliyinə böyük hədə, digəri isə diqqət yayındıran bahalı fəaliyyət kimi görür. Respublikaçılar Partiyasının xarici siyasət establishmenti üçün Rusiya zəifləyən güzdür və buna görə də Birləşmiş Ştatların təhlükəsizlik resurslarının tükənməməsi üçün Rusiya-Ukrayna müharibəsi başlanğıcından mümkün qədər tez həll olunmalı münaqişə idi. Prezident kimi Biden Ukrayna ordusuna beynəlxalq dəstək koalisiyasına 175 milyard dollarlıq dəstək ilə liderlik edir. O deyir ki, Amerika ədalətsiz və təhrik edilməmiş aqressiya qarşısında nə qədər lazımdırsa, o qədər dayanmalıdır. Birləşmiş Ştatlar kənara çəkilərsə, Ukraynanı riskə atacaq, Avropanı riskə atacaq, azad dünya risk altında olacaq və digərlərini bizə zərər verməyə həvəsləndirəcək. Biden ABŞ silahlarından Rusiyanı hədəf almaq üçün istifadə ilə bağlı Ukraynaya tətbiq edilən məhdudiyyətlərin bəzilərini aradan qaldırıb. Bu öhdəlik Bidenın ikinci prezidentlik müddətində də siyasətinin bənzər olacağına, Rusiyaya iqtisadi təzyiqin artırılacağına işarədir. Amerika Katolik Universitetinin professoru Michael Kimmage. Onların xarici siyasətinin seçkilər əsasında çobud formada müəyyən edildiyini demirəm. Amma müəyyən limitlər və məhdudiyyətlər mövcuddur. Biden ikinci prezidentin müddətində yenidən seçilə bilməyəcəyi üçün daha azad olacaq. Namizədlərin Ukrayna mövzusunda fərqlikləri onların Rusiya mövqeyindən qaynaqlanır. Trump Moskva ilə əlaqələrin yaxşırılmasını, Biden isə Ukraynaya hücum etdiyi üçün Rusiyanın təcridinə davam etmək istəyir.